Paytaxtın mərkəzi hissəsində Yasamal rayonu ərazisində Mirzağ Əliyev və Füzuli küçələrinin davamı olaraq çəkilən yeni yollar istifadəyə verildi. Tədbirdə iştirak edən Prezident İlham Əliyev və xanımı Mehriban Əliyevaya Sovetski ərazisində yeni yolların çəkilməsi, yaşıllaşdırma və abadlıq işlərinin aparılması layihəsinin birinci mərhələsi üzrə görülən işlər barədə məlumat verilib. Layihənin birinci mərhələsinə ümumi uzunluğu 7 kilometrdən artıq 5 küçədə apardan yenidən qurma işləri, ikinci mərhələsində isə ərazidə yaşıllıqların, parkların, istirahət zonalarının salınması, sosial infrastrukturun yaradılması daxildir. Layihənin icrasına 2016-cı ilin avqustun 5-də start verilib. Aparılan işlər çərçivəsində Füzuli meydanında yerləşən dairə ləğv edilib. Avtonəqliyyat vasitələrinin hərəkəti layihə üzrə yeni istiqamətlərə yönəldilib. Belə ki, avtonəqliyyat vasitələrinin hərəkəti Şixəli Qurbanov küçəsindən dairəyə çatmamış sağa, Füzuli küçəsinin davamı olaraq yeni salınmış yola, oradan da yeni yaradılmış geriyə dönmək hissə ilə Mirzağı Əliyev küçəsinə yönəldilib. Azərbaycan prospektindən gələn avtonəqliyyat vasitələri də layihə üzrə nəzərdə tutulmuş yeni sxem əsasında hərəkət edəcək. Dövlət başçısı yeni yolların rəmzi açılışını bildirən lenti kəsib. Mirzağ Əliyev və Füzuli küçələrinin davamı olaraq yeni salınan yolların uzunluğu müvafiq sürətdə 750 və 800 metr, eni isə 15 metr təşkil edir. Bu yolların istifadəyə verilməsi ilə ərazidə nəqliyyatın hərəkətinin normal tənzimlənməsi, tıxacların qarşısına alınması və piyadaların təhlükəsizliyi üçün hər tərəfli şərait yaradılıb. Layihə çərçivəsində yenidən qurulan 440 metr uzunluğunda Balababa Məcidov küçəsinin eni genişləndirildikdən sonra 15 metrə çatdırılıb. Burada da tam müasir yol infrastrukturu yaradılıb. Abdullah Şahi küçəsində və Nərmanov prospektində isə hazırda son tamamlanma işləri aparılır. Yaxın günlərdə bu yolların da istifadəyə verilməsi nəzərdə tutulur. Prezident İlham Əliyev görüləcək işlərlə bağlı tapşırıq və tövsiyələrini verib.